Və mən birincisi Ayxan müəllimi ona görə təbrik eləmək istəyirəm ki, tək futbolçu yox, ümumiyyətlə adam gözü çox itidir. Elə qapçılar üzrə məşqçi Kamil Qafarovu götürüb yanına, şəkillərdə də gördük. Mənə görə Kamil Qafarov Azərbaycanda qapçılar üzrə işləyən məşqçilər arasında ən yaxşı yerlərdə olanlardan biridir. Hətta ruslarda belə bir ifadə var, Azərbaycan dəqiq tərcümə, Nidacinyon adamdır. Yəni bu adamın layiqli qiymətini ala bilməyib hələ də Azərbaycan futbolunda. Harda işləyibsə az maaşlara, harda işləyibsə o layiqli qiymətini verməyiblər ona. Amma bu adam öz peşəsini mükəmməl bilən adamdır. Ona görə Ayxan Abbasov ən azı elə köməkçisi Çodarov olsun, Kamil Qafarov olsun, görürsən ki, yaxşı bir özünə məşqçi heyəti də yığır.